Davam edirəz tamaşaçılarımız. Sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Dünyaya Göz Bakı Xəstəxanasıdır. Bəzi məlumatlar sizin nəzərinizə çatdırım. Fəaliyyətini 1996-cı ildə başlamış Dünyaya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyaya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyaya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına və mən növbəti mövzumuzu əziz tamaşaçılarımızı qeyd edeyim. Digər bir çox ünvalanan suallardan da biri uşaqlarda boy qısalığı haqqındadır. Nədir uşaqlarda boy qısalığı, ümumiyyətlə nəyə bağlıdır, boy uzatmaq üçün nələr etmək lazım, düzgün müdaxilə, düzgün müalicə üsulları haqqında məlumat vermək üçün qonağımızı studiyamıza dəvət edeyim. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq Aytən Babaxanova. Doktor, buyurun. Hoş gəlmiş, Sadəfə xanım. Necəsiniz? Xoş gəlmiş olsun. Necəsiniz? Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox xoşdur sizi yenə də studiyamızda görmək. Təşəkkür edirəm. Qarşılıqlıdır. Minnətdaram. Və keçən dəfə də bizim suallarımız çox oldu. Təbii ki, bir sıra sualları vaxt azlığına cavablandıra bilmədiniz. Bu dəfə xahiş eləyəcək, yəni bizim tamaşaçılarımızın məhz uşaqlarda boy qısalığı ilə bağlı suallarını həm cavablandırarsınız, həmçinin də istəyərdim ümumi məlumat verərdik. Uşaqlarda boy qısalığı nədir? Amma istəyərdim, istəyirsiniz keçək monitorun önünə. Bəli, keçək. Monitorun önündə görüntülərimizlə tamaşa. Pürtü zəhmət olmasa götürərdiniz siz. Görüntülərimizlə tamaşaçılarımıza izah eləyək. Uşaqlarda boy qısalığı. Sizi bu tərəfdən alardıq, Ayta xanım. Boy qısalığı uşaqlarda nədir? Hansı səbəblərdən yaranır? İlk öncə bir söz qeyd eləmək istəyirəm. İxtisasca təbii ki, biz endokrinoloqlar çox maraqlıdır ki, bizə şəkər, bir müəyyən xəstələr şəkər həkimi deyil, müəyyən xəstələr zob həkimi deyirlər. İndi bu efirdən sonra öz xəstələrimiz var. Zəng vururlar ki, bəs doktor, siz nə vaxtdan boyuna məşğul olursun? Yəni, bir ajantaja səbəb oldu bu bir. İkincisi də ki, çox bir yaxın insanlarımız zəng vurdu ki, bəs bizi də boyunu uzat, müəyyən yaş həddinə çatmış insanlardır. Bəli, bu endokrinologiyada təbii ki, ümumiyyətlə boyla məşğul olan, bəli, ümumiyyətlə bütün hormonlar, gəlin bir endokrinologiya haqqında qısaca yenə də deyim, nə olan bir şeydir? Endokrinologiya bədəndə olan hormonlardan bəhs edir və içərisində şəkər olsun, zob olsun, hətta disfunksiyalar, yəni belə deyək, sonsuzluqlar olsun, boydur. Təbii ki, hamısına məşğul olan həkim məhz endokrinoloq olacaqdır. Nəyə görə mən boy qısalığı, son zamanlar boy qısalığının üzərində dayanmışam? Təsəvvür edin, valideynlər gəlirlər. Hansı bir vaxtda gəlirlər? Yəni, uzağa getməyə, işləyən ərəfədə ən çox gəlinən vaxt olurdu 17, 18, 19, hətta 20 yaş. Yəni, belə eləyirlər də. Bu yaş gəlirlər, əsasən gənclər özləri kompleks yaşayırlar və inandırım, təkcə biz oğlan uşaqlarından gözləyirik ki, oğlan uşaqları belə olar. Son zaman gün bir xəstəmiz olubdu, Tibb Universitetində işləyən bir tələb, oxuyan bir tələbə və müəyyən yaşa çatıbdı və onda belə bir kompleksi görəndə, yəni mən fikirləşdim ki, bu problem var. Bu problem var, bəs niyə biz bunu qabartmırıq, bunu insanlara maarifləndirmirik və hal-hazırda missiyamız odur və çalışacağım bu haqda çox geniş danışam. Boy qısalığı nə deməkdir? Yəni, belə deyək, ilk növbədə başlayaq ki, hər bir ölkənin özünə məxsus boy potensialı var. Yəni, biz Çinli ailədən Norveqiyalı uşağın boyu qədər bir uşaq gözləsək, bu biraz absurd olar, bir gülməli olar. Hədəf boy deyilən. Bəli, hədəf boy deyilən bir boy var. Hədəf boy, amma bir yenə də bir məqamı qeyd etmək istəyirəm ki, bəli, biz Çinlini daha alçaq boylu sırasına daxil edirdik, amma son zamanlar inandırım Çin boydan ötür. Yəni, və bu da onların nə ilə bağlıdır? Bu proqramları, boylarla bağlı proqramları qoşublar və xüsusi əlavələr ediblər. Yəni, belə deyək, aktivləşdiriblər. Onların endokrinologlarını aktivləşdirirlər və hal-hazırda inandırım, biz Azərbaycanlı olaraq,
bəli, Çinlərdən geri qalırıq. Yəni, inandırım, bəli, bəli, inandırım, mən də elə bilirdim və Çində uca boylu görəndə mən başa düşmürdüm ki, Çində yəni hündür boy ola bilərmi? Sonra öz ölkəmizdə bir nəzər yetirəndə fikirləşdim ki, bəli, biz çox şeyi itirmişik. Hədəf boy nə deməkdir? Yəni, gəlin baxaq, hədəf boy hər bir uşağa potensial olaraq nəzərə tutulacağımız bir boydur. Nə deməkdir? Bu necə hesablanır? Bu çətin bir şey deyir. Bunu yəni evdə valideyn özü bir təxmini uşağının potensial boyunu hesablaya bilər. Oğlan uşağı üçün atanın boyu, üstə gələk ananın boyu, üstə gələk 13 sansım bölünsün 2. Bu, aha, oğlanlar üçün olan boydur. Atanın boyu, bəli, üstünə ananın boyu. Boyu, bəli, üstünə... üstə gələk 13. 13. Məsələn, sizdə oğlunuz var, Səhir Tünəzə. Mənim qızım var. Qızınız var, mən niyə? Yəni, bir elə olanda, mən məsələn, hesablaya bilərsiniz. Yəni, bu rahat, yəni efir arxasında da hesablana bilər. Və alınan nəticənin üstə gələk 5-6 santim. Yəni, bunu biz ne inirik? Çünki hər orqanizm individualdır. O, mütləq deyir ki, hədəf boya uyğun olmalıdır. Və bu, oğlan uşaqları üçün. Amma qız uşaqlarında biraz fərqli olacaqdır. Atanın boyu, üstə gələk ananın boyu, çıxılsın 13, çıx 13, bölünsün 2. Bu da bizim qız uşaqlarımıza nəzərdə tutulacağımız boy olacaqdır. Bu boyu hesablayırıq və valideyn həmin boyu gözləyir. Amma yenə də deyirəm, bu mütləq deyir ki, məsələn, çox alçaq boylu ailələrdən hündür boy da meydana çıxar və yaxud da ki, əksinə hallar da olur. Demək, bu boyu nəzərdə tuturuq və valideyn nəyə bir məqamı da qeyd etmək istəyirəm. Xarici ölkələrdə belə bir boy mərkəzləri var. Yəni, hərdən belə deyək də, bizim bir sovet dönəmi var idi və orada deyilirdi ki, həkim hər şeyi bilməlidir. Həkim, yəni, uzağa getməyək, mənim valideyim atam içində olmaq şərtilə, sən gözü də bilməlisən, sən necə yəni? Yəni, tərəf yəni. Bəli, amma bu düzgündür. Elm o qədər dəqiqdir ki, o qədər çox şaxələdir, o qədər genişdir, o mümkündür və ona görə artıq xaricdə belə bir həkimlər bölünüblər. Boyla məşğul olan həkimlər, məsələn, şəkərlə məşğul olan və... Yəni, endokrinologiyada bölünmüşdür. Bəli, bölünmələr də var da, yəni, məşğul olunur, amma mən ən çox bunu bilirəm. Amma mən qeyd edeyim ki, bizdə Azərbaycanda əfsus, biz indi-indi şəkəri qaldırmışıq, indi-indi qalxına bənzər vəzi. Əfsus, yəni boylarla məşğul olan yoxdur mərkəzlər, varmı? Təbii ki, məşğul deyil. Çünki mənə hansı vaxt xəstə gəlir? Yəni, uzağa getməyək, adi bir pediatrların sözü olur ki, get, böyüyərsən. Yəni, valideynə bir rahatlandırmaq ki, sən narahat olma, o böyüyən ərəfədə uşaq böyüyəcəkdir. Onu deyib, böyüməsə bəs uşaq nə olacaqdır? Yəni, bax, belə bir hallar da olubdur. Məsələn, yenə də bir misal, bir qız uşağı gəlmişdir. Var idi onda problem. Yəni, mən o siqnalı demək istəyirəm, həmişə deyirəm, indi də demək istəyirəm, hansı halda valideyn həyəcan siqnalı belə deyə çalmalıdır. Birincisi, ən azı uşağı eyni geyimdə 3 il olarsa və uzağa getməyir. Valideyn nəzər yetirir ki, sinif yoldaşlarına onun uşağı boyca kiçikdir. Bu da artıq bir siqnaldır. Bu, birinci bir siqnaldır. Yəni, həm geyim ölçüləri, həmçin ayaqqabı da burada axıldır. Mən həmçə deyirəm, bu dəfə də vurulamaq istəyirəm. Eyni geyimin 3 il uşağın geyinməsi artıq bir həyəcan siqnalı. Burada, yəni, bir problem işləyir. Aha, görüntü istəyirsiniz, verin, mən də çevirəm. Zəhmət olmasa. Eyni geyimdə, əgər buyurunu belə çevirərsiniz. Hə, işlədi də. Hə, eyni geyimin 3 il geyinməsi artıq bir həyəcan siqnalı doğurur. Mən bir qeyd etmək istəyirəm ki, məsələn, bu birinci bir əlamət və ikinci nəyi istəyirəm? Məsələn, deyilir ki, uşağa nə vaxtdan fikir verilməlidir uşağın boyuna? Sözüm odur ki, uşaq ümumiyyətlə ana bətindən etibarən fikir verilməlidir. O da necə fikir verilir? Təbii ki, ananın qəbul etdiyi qidalar. Yəni, onu yadda saxlayaq ki, uşağın inkişafı həmin dövrdə asılı olacaqdır anadan. Yəni, ananın qəbul etdiyi, onu haqdan deyilmi kalsili, südlü məhsullar ye? Çünki həmin ərəfə anadan asılı olur. Artıq uşaq anadan olur və pediatrlar həmin ərəfədə uşağa maksimum kalsi vitamin D məsləhət olurlar. Düzdürmü? Məsələn, biz bu yaşda həkimə getsə, bizə kalsi vitamin D heç heç yazmayacaq. Amma biz yaşlı uşağa çalışırlar kalsi vitamin və çox doğru da deyirlər. Çünki gəlin, baxaq, çox doğru deyirlər. Nəyə görə? Ən çox böyümə, çox maraqlı bir şeydir. Ən çox böyümə
1-2 yaş arası, 1 yaşa qədər olan dövrdür. Yəni, hı-hı, uşağın anadan olandan 1 yaşa qədər dövr 25 santimdir. Yəni, ümumiyyətlə, normal uşağın anadan olması bir boyu 48 təxmini olur, 49-58 santim, yəni bu ortalama olaraq. Mən, hı-hı, bir ortalamanı da demək istəyirəm. Hərdən soruşurlar ki, siz nəyə əsasən? Xəstələrimin bir sualıdır. Ortalama boy nə deməkdir? Ortalama odur ki, məsələn, dünya üzrə müəyyən bir kütlə uşaqlar götürülür, yəni dünyada. Və baxırlar ki, ən çox hansı boylardır? Məsələn, uşaqların ən çox rast gəlinən boyları orta boylara nəzərdə tutulubdur. Uşaqların, demək, orta boydan, məsələn, aşağı boy nəzərdə tutulanları, məsələn, 25%-ə aid edirlər. Bu adlanır sentil şkala. Sentil şkala bir sona göstərəcəm, bu haqda bir danışmaq istəyirəm. Uşağın çox soruşurlar ki, uşaq nə qədər bu böyüməlidir. Bu bir standartdır, qəbul olunmuş standartdır. Hərdən deyirlər ki, hər bir ölkə yox, bu ümumi qəbul olunur. Məsələn, 1 yaşa qədər 25 santim uşaq böyüyür. Baxırıq 1-2 yaş arası. 1-2 yaş arası uşağın böyüməsi 2 dəfə azalır. Yəni 10-12 santim. Düzdür mü? Azaldır. 2-4 yaşında uşaq artıq 7-8 santim istəyirik. 4 yaşından gəlir cinsi yetkinlik dövrünə qədər və cinsi yetkinlik dövrü hər ölkədə, şimal ölkələrdə daha gec, belə deyək, isti ölkələrdə daha tez yetkinlik olur. Amma bizim Azərbaycanda qız uşaqları üçün orta 11 yaş, oğlanlar üçün 12 yaş nəzərdə tutulubdur və cinsi yetkinliyə qədər 5-6 santim olur. Ondan sonra cinsi yetkinlik dövründə başlayır böyümə artmağa. Və necə olur? Çox maraqlıdır ki, məsələn, qızlarda 7-8, oğlanlarda isə 12-13 santimetrə qədər. Amma bir şey də qeyd edim ki, qız uşaqlarında hərdən bir valideynlər narahat olurlar ki, bəs qızlar oğlanları ötür, yəni ona görə narahat olmasınlar. Qızlar ötürlər, amma sonra dayanırlar. Amma oğlanlarımızın potensialı daha çoxdur. Amma burada bir məqam da qeyd eləyəcəm. Biz elə bilirdik ki, və bunu çox, nəysə bu bilməm niyə çox yayılıbdır, deyirlər ki, oğlan uşaqları 25 yaşa qədər böyümüş olarlar. Və mən də onu elə eşidirdik, elə oxuyurduq. Lakin son dönəmləri nəzərdə tuturam. O 25 yaşa qədər böyümə aiddir 50 il bundan qabaqki bir dövrə. Təxminin 60-cı illərə, 50-ci illərə, yəni bu şamil olunur həmin illərə. Artıq indi biz 2018-ci ildəyik və bu dəqiqə belə bir şey var ki, akselerasiya deyilir. Nə deməkdir? İldən ilə, yəni necə olmalıdır? Uşaq valideynlərdən daha da ağıllı olmalıdır. Uşaq valideynləri, bu standart belə getməlidir. Uşaq valideynlərdən hündür olmalıdır. Bu adlanır akselerasiya. Əgər uşaq valideyndən kiçik olursa, demək bizdə akselerasiya yox, nəyisə gerilmə gedir, nəyisə demək düzgün getmir və bir həmişə bir siqnal çağırmalıyıq ki, niyə bu belədir? Biz indi beləyiksə, dediyim kimi, məsələn, orta boy 1.76 idi bu, məsələn, 76 olanlar üçün orta boy, qızlar üçün 1.63-64 santim, amma hal-hazırda Azərbaycanda orta boy, keçən dəfədə qeyd elədim, 1.71 oğlanlara, 1.60-61 qız uşaqlarına artıq enilibdir. Daha sonra mən bir... Mən istəyərdim bu yerdə, Ayda xanım, belə bir məsələ var. Təbii ki, siz qeyd etdiniz ki, hamiləlik zamanı düzgün qidalanma analardan çox asılıdır. Həmçinin mütləq həkim nəzarəti altında, müayinələrdən sonra D vitamini qəbulu, mütləq və mütləq də həkim nəzarəti və müayinələr. Və həmçinin mən istəyərdim, valideynlərimiz də suallar çox ünvanlayırlar. Yenə də analar uşaqların düzgün yuxu rejiminə necə riayət eləsinlər ki, boy hormonu məhz axşamlar saat 10-dan sonra, saat 2-yə qədər pikə somatop hormon məhz gecə ifraz olunur. Buna da bir tamaşaçılarımıza bu haqda məlumat verərdiniz ki, uşaqların yuxu rejiminə düzgün riayət eləsinlər ki, məsələ boyun uzanmasına birbaşa təsir göstərir. Bir mənalı, bəli, bir mənalı riayət edilməlidir. Demək, biz nəyə baxılmalıdır? Ümumiyyətlə, yadda saxlayaq ki, həqiqətən boy hormonu, o deyirlər, yatarsan uşaq böyüyücük, həqiqətən bu elədir. Çünki pik nöqtə, bəli, təxminən saat 9-dan başlayaraq, ən pik saat 1-ə qədər davam edir həmin saatlarda və əgər uşaq vaxtında yatmarsa, yatmaq nə nəzərdə tutur? Belə deyək, yay ərəfəsi üçün hardasa
10-11-in yarısı, 11-in yarısı və qış ərəfəsində artıq 9-10-lara düşürük də biz yeni individuallığı nəzərə alaraq. Həmin ərəfədə olmarsa, bəli, uşaq böyüməz. Nəyə görə? Çünki uşaq, uşaq yuxuda olmalıdır ki, o somatotrop hormon pika qalxsın. Uşaq yatmayanda o pik ərəfəsinə gedib çıxmır. Və bizdə belə bir müayinələr olur. Məsələn, uşağın boyunu təyin etmək üçün, yəni müayinələr bu arada mən bir qeydimi də eləmək istəyirdim. Bir klinikamız olaraq bunu edirik. Prosta sadəcə yadımızdan çıxdı qeyd etmək. Bu dəqiqə yenə də boylarla bizim aktalarımız var. Biz bunu mütəmadi təşkil edirik. 48 manatın daxil içində tam həkim müayinəsi və endokrinoloq müayinəsi, müalicəsi və analizlər ora daxildir. Ora məhz daxildir. Boy qısalığı ilə əlaqalı. Bəli, boy qısalığı ilə müraciət edənlər üçün. Nə qədər davam edir bu aksiya? Bu aksiya bu gündən etibarən ayın 14-ünə qədər, may ayının 14-ünə qədər. Bəli. Yəni Azərbaycan Tibb Universitetinin Tədris Cərrahi Klinikasında endokrinoloq müayinəsi qeyd elədiniz ki, hər şey daxil olmaqla. Bəli, analizlər daxil olmaqla 48 manat arasında olacaqdır. Biz bunu niyə edirik? Adətən mən yenə də qeyd etmək istəyirəm, bu müayinələr ümumiyyətlə hərdən mən xəstələrimə deyirəm ki, istər şəkər olsun, endokrinologiya həqiqətən belə maddiyyat tələb eləyən bir bölgüdür. Hormonların... Çünki əfsus biz onlara baxmamış, hormonlara baxmamış, şəkəri baxmamış biz dəyərləndirə bilmirik. Məsələn, bir şəkərdən danışdıq. Bu qısada bir həkim də qeyd elədi ki, bəs şəkər xəstəsi var, gözü həqiqətən var. Həqiqətən var və inandırım biz endokrinoloqlarda bu işdə fəal olmalıyıq ki, xəstə şəkər hərdən sual verirlər ki, nədən nəyə keçirik? Şəkər olan günə nə vaxt göz yoxlanmalıdır? Şəkər bilinən elə həmin andan göz nəzarətdə olmalıdır. Bəli, bu çox aktualdır, yayılmışdır, yayılmış bir təbii ki, məsələdir. Və mən istəyirəm, Aytaq xanım, bir daha tamaşaçılarımızın nəzərinə bu kampaniyanı çatdırım. Məhz boy qısalığı ilə əlaqədar olaraq, əziz tamaşaçılarımız, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında, əgər boy qısalığı ilə bağlı probleminiz varsa, müraciət edə bilərsiniz. Endokrinoloq müayinəsi, konsultasiyası və analizlərlə bir yerdə, təbii ki, hormon analizlərlə birlikdə cəmi 48 manatadır. Buyurub, müraciət edə bilərsiniz Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasına bu kampaniyadan yararlana bilərsiniz əziz tamaşaçılarımız və biz davam edəyik mövzumuza yenə də boy qısalığı ilə bağlı. Bizim tamaşaçılarımız məsələn suallar ünvanlayıblar ki, bir tamaşaçımız qeyd edib ki, qızımın 13 yaşı var, boyu 136 sm-dir. Bu normaldırmı? Gəlin indi baxaq. Demək, hərdən xəstələr zəng vurur və deyir ki, bu yaşda belə bir şkala var. İndi o boy demişkən biz indi əyrilik deyilirik. Bu belə hazır cədvəllərdir. Bunlar Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qəbul olunmuş standartlardır. Və uşaq gəlir. Məsələn, o boyu demişkən uşaq gəlir və burada hər yaşa uyğun. Baxaq görək. Məsələn, tutaq ki, sentir şkaladır bu. 50-75% arası məsələn, orta boylu uşaqlar sayılır. İndi zəhmət olmasa mənə o deyərdiniz. 13 yaşında 136. Uşağın 13 yaşı var və uşağın 136. Gəlin baxaq, 136. Uşaq, 13 yaşında uşaq 2 sentildən aşağıdır. Artıq bunu ciddi endokrinoloq baxmalıdır, ciddi şəkildə. Yəni, məsələn, biri var ortadan aşağı bir göstərici, bu valideynə də artıq baxılmalıdır. Çünki mənfi 2, yəni o dediyimiz çox sentir şkalda mənfi 2-dən aşağı olanda biz artıq boy qısalığı diaqnozuna qoyuruq və axtarırıq orada. Nədir, səbəblər nədir? Çünki səbəblər də çox ola bilər. Təkcə, yəni boy hormonuna bağlı deyir ki, boy qısalığı. Hərdən elə bilirlər ki, boy hormonum aşağıdır. Xeyr, boy qısalığına səbəb olacaq faktorlar çoxdur. Yəni, birinci onları araşdırmaq lazımdır. Bir tamaşaçım sual ünvanlayıb ki, qızımın 15 yaşı var, son 3 ildir boyu artmır. 163 cm boyu. Neçə yaşı var? 15 yaşı var. 15 yaşı var. 163-dür, artma ehtimalı varmı belə bir sual? 15 yaşı var. 163. Əslində normal. Əslində qalsa, bəli, normal ortadan az aşağı. Amma normallar sırasındadır. Məsələn, o qız uşağında desəm ki, alçaqdır, yalan deyərəm. 1.63 boy əslində qalsa kiçik bir boy sayılmır. Yəqin valideynlər hündürdür. Və yaxud da yəni, yəqin ki, bu cəlb eləyib tamaşaçımızın diqqətini ki, son 3 ildir boyu artmır.
15 yaşında siz qeyd elədiniz ki, cinsi yetişkənliyi dövründə qız uşaqlarında. Demək, uşaq, bu hərdən sual verirlər ki, biz artıq qurtardıq istəsəz, yəni orada keçmək olar. Hə, indi yox, belə burada söhbət edə bilərik. Demək, əslində qalsa belə sual verirlər ki, uşağım nə vaxta qədər böyüyə bilər. Hı-hı. Biz məsələn yalnız bir efirlə ki, məsələn bu yaşa qədər onu deyə bilmirik. Onu Hı-hı. təyin etmək üçün belə bir müayinə metodu olacaqdır. Renginoloji, yəni sümükləşmə nöqtələrinin təyini. Ona əsasən belə qəbul edək də bizim sümüklərimiz nəyin hesabına böyüyür? Hərdən deyirlər ki, sümükləri böyüyür. Yox, sümüklər yox. Sadəcə sümük birləşən yerdə yumşaq toxuma belə qığırdaqlar olur. Belə deyək də o sümük çox yumşaqdır və qığırdaq təsiratı oyadır Hı-hı. və orada sümük hüceyrələr daimi böyüyür. Və biz belə tibbi dildə deyirik ki, sümükləşmə nöqtələri açıqdır məsələn. Belə bir söz işlədirik. Hı-hı. Əgər o nahiyə tam sümükləşməyiblər, yəni bağlanmayıbsa, uşağın böyümə ehtimalı olacaqdır. Əgər həmin sümükləşmə nöqtələri bağlanarsa, təbii ki, uşağın boyuma ehtimalı olmayacaqdır və Hı-hı. heç bir müalicələr təbii ki, Hı-hı. effekt verməyəcək. Aha, bir də digər ən çox ünvalanan yenə də suallar ki, uşağın boyunu idman vasitəsilə uzatmaq olarmı? Xüsusən də özgüçülüyə göndərirlər, amma biz təbii ki, siz keçən dəfə də qeyd elətdiniz ki, mütləq tullanma hərəkətləri olmalıdır. Batut olsun, basketbol olsun və yaxud da istəyərdim bu haqda da bir aydınlıq gətirərdiniz ki, məsələn, hansı idman hərəkətləri vasitəsilə boy uzatmaq mümkündür. Hı-hı. Bəli, o sizin bir gözəl rubrikanız var. O doğru bilinən çox maraqlıdır. Sizə təşəkkür edirik. Bəli, bəli. Və həmin o bu da doğru bilinən yanlışlar kök sokunu da suyunu da daxil edək bura və bu üzgüçülüyü də daxil edək. Bəli, mən də o sırada idim ki, elə bilirdim üzgüçülüklə insan boyu uzadır. Xeyr. Bu ümumiyyətlə üzgüçülük çox yaxşı bir idman növüdür. Həqiqətən əzələlərin inkişafıdır, bütün qan dövranı stimullaşdırır. Bəli. Hı-hı. Amma nə üzgüçülük Nə də o çəkinmə deyirik, turnikdə çəkinmə, bunlar heç biri boyu uzatmır. Boyu uzatmaq üçün nə etmək lazımdır? Oppanmaq. Oppanmaqla bağlı nə varsa. İstər batutda oppanmaq, istər ip atdı, istər basketbol, istər voleybol. Gəlin baxaq bir basketbolçular, yəni idmançılar görün necə olucadılar. Yəni çox fikirləşir ki, hündür oğullar basketbola gediblər, amma inandırım onları bir mən də elə bilirdim ki, hündürləri götürürlər, amma mən bir onların həyatını araşdıranda gördüm ki, uşaqlıqdan gedirmişlər. Həmin idman növünə məşğul olunmuşlar. Bəli, bəli, bəli. Amma idmanın təsiri var. Məsələn, deyirlər ki, idman boy uzadır. Bəli, idman boy uzadır. Həqiqətən, ümumiyyətlə, aktiv insan, fiziki hərəkət, idman boy uzadır. Amma yenə də hansı yaş dövründə idman hərəkətləri ilə məşğul olduqda, bəli. O zaman uzanır. Məsələn, yaşda bir insan təbii ki, tullanma hərəkətlərindən boy uzada bilmək istəyərdim. O yaş dövründə qeyd edərdiniz tamaşaçılarımıza. Məsələn, hansı yaş dövründə bu kimi idman növləri ilə məşğul olduqda boy uzana bilər? Bəli. Dediyim kimi, əgər sümükləşmə nöqtəsi, yəni ortalama olaraq, indi orta deyirik biz, qız uşaqları üçün 17, oğlan uşaqları üçün 18. Yenə də deyirəm, bu ortalamadır. Amma ədəbiyyat bir söz deyir, amma əfsus biz Azərbaycan, ölkəmizdə başqa standartlar çıxır. Biz deyirik 17-18, bizə, yəni, belə deyək, biz bu sözləri nədənsə götürmürük, biz bunları ədəbiyyata istinadən alınmış məlumatlara əsasən deyirik. Amma təcrübədə görürük ki, son zamanlar 16 yaşında oğlan uşaqlarında artıq sümükləşmə nöqtələri bağlanıbdır. Hı-hı. Və ona görə mən nəyi xahiş eləyəcəm? Uşaq anadan olan gündən valideyn diqqətli olsun və belə bir boy əyriliyi deyilən bir cədvəl var və mən onu heç bir yerdə görmürəm. Açıq deyim, nə pediatr onu izləmirlər, uşağı izləmirlər. 2-1 yaşa qədər çox fəaldırlar, fikir verirlər, baxılır, amma həmin vaxtdan sonra izləmə gedir. O Hı-hı. nə deməkdir? Xüsusi əyriliklərdir və bu əyriliklər baxırlar. Məsələn, uşaq normal var ki, uşaq baxır ki, bu əyriliklərə az-az böyüyür, amma böyüyür. Amma bir hal var. Uşaq böyüyür, birdən dayanır. Bu da bir siqnal ola bilər ki, digər nə isə bir yanaşı bir problem axtarmağa, yəni. Mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir də kampaniyanı çatdırım. Tədri cərrahiyyə klinikasında keçirilən məhz boy qısalığı ilə bağlı əziz tamaşaçılarımız Azərbaycan Tibb Universitetinin tədri cərrahiyyə klinikasında bir kampaniya keçirilir. May ayının 14-ünə qədər, bugündən may ayının 14-ünə qədər. Əgər boy qısalığı ilə bağlı probleminiz varsa müraciət edə bilərsiniz. Endokrinoloqun qəbulu, konsultasiyası və həmçinin analizlər də daxil olmaqla cəmi 48 manatadır. Və buyura bilərsiniz Azərbaycan Tibb Universitetinin
Universitetinin tədris cərrahiyyə klinikasından bu kampaniyadan yararlana bilərsiniz, əziz tamaşaçılarımız. Bizim tamaşaçılarımız yenə də suallar ünvanlayırlar ki, məhz oğlanlarda və qızlarda, istəyərdim bir də təkrar eləyərdiniz zəhmət olmasa, məhz oğlanlarda və qızlarda boy artımı neçə yaşına qədər gedir? Qeyd etdiniz ki, təbii ki, dəyişir. Bəli. Qeyd etdiyim kimi, qız uşaqlarında bu təxmini 17, oğlan uşaqlarında 18-ə qədər, amma yenə də indi qeyd elədim ki, Azərbaycanda son zamanlar bu yaş göstərici düşüb aşağı. Bəli. Bu yaş bu qədər düşməyə aşağı təbii ki qeyd elədiyi yuxu rejimi, qidalanma, həmçində məsələn bizim vaxtımızda mən oxuyanda həm məktəbdə, həm institutda hər kəs mənim kimi, yəni eyni boydaydı, hündür boylu idi. Ola bilərmi ki uşaqlıq zamanı məsələn o vaxtlar bizi həyətdən evə gətirə bilmirdilər, amma indi hər kəs əksinədir, uşaqlar həyətə gedə bilmirlər. Və bir dövr yadınızdadırsa biz 80-ci illəri nəzərdə tuturam, idman edirdik. Yəni bir mahnı ilə idman aktiv həyata bədən tərbiyəsi sərsə Bəli. Və o dövrdə bu qədər maşın, belə deyək də, bu qədər nəqliyyat var idi mi? Avtomobil, xeyr, görmürdük. Və mən yadımda da uşaq bir ərəfədə biz gəzirdik, tək-tük maşın gedirdi. Tək-tük gedirdi. Amma indiki... Niyə? Yenə də nəyəsə? Oturaq həyat tərzində. Oturaq həyat tərzində. Uşaqlarda xüsusən. Bilirsiniz necə? Biz, məsələn, həmişə mən bir son nəticəyə gəlmişəm. Biz nə qədər Avropada nəyəsə götürməyə çalışırıq? Biz daxilən şərqik. Biz heç vaxt Avropaların həyatı bir başqa cürdür. Yəni, necə deyim də? Yəni, bizim hərəmizin öz milli xüsusiyyətlərimiz var, milli adət-ənənələrimiz var və ona görə biz düşünürəm, Biraz tənbəlliyə meyilli bir içində də özümüz olmaq şərti ilə, yəni avtomobil olan halda biz təbii ki, gəzməyəcəyini. Amma çalışmaq lazımdır ki, bunu aradan götürək. Təbii ki, biz nə Avropalılar qədər idmanla məşğul olmuruq, yəni bizdə demək fiziki aktivliyimiz azdır. Bunu sən də uşaqlarda yenə də məsələn, tamaşaçılarımız qeyd edirlər ki, uşaq bütün gün evdə oturur, amma həftədə 2 dəfə gedir, bir saat hansısa idmanla məşğul olur və bunu adlandırırlar ki, uşaq fiziki aktivliyi var. Bu da tamamilə yanlışdır. İnandırım biz siz necə? Hərdən mənə ilə gəlir ki, bunu bir bizim nənələr də bir faktor olur, babalar nə mənada? Məsələn, adi bir uzağa getməyək. Mən deyirəm ki, uşağı çıxardanda bir gəzə-gəzə gətirin. Məsələn, mən valideynim, anam deyir ki, yox, nə inirsən, uşağa soyuq olar. Yəni, bu sözlər var. Bizdə, bilmirəm, o qədər qorumağa çalışır mı? Qorumağa çalışdıqca ona daha bir ziyanı bir eləyirik. Bax, belə bir şey. Və təbii ki, siz qeyd elədiniz bizim doğru bildiyimiz yanlışlar rubrikasında da məhz kök suyu boy artırır və qara giləy. Yenə də qeyd edirlər ki, boy artırır və bizim tamaşaçılarımız yenə də sual ünvanlayıblar ki, müəyyən yaşda biz kök suyu versək, uşağın boyu uzanar. Mən istəyərdim yenə də zəhmət olmasa. Kök suyu, ümumiyyətlə, böyümədə nəinki, boyu uzadan yalnız bir vasitə var, o da boy hormonudur. O da alınan nəticələrdən sonra o tədbiq edilir və həqiqətən boy uzadılır. Yəni, meyvədir, tərəvəzdir çox gözəl, kökdür çox gözəl, qidalamamıza baxılmaq çox gözəl. Təbii ki, bunlar kalsi, vitamin D, A, yəni müəyyən elementlərdir, bunlar qəbul olunmalıdır. Amma desəm ki, bu boy uzadacaqdır, yox, dünyada qəbul olunan bir vasitədir, boy hormonu. Başqa boyu uzadacaq bir şey yoxdur. İdmandı boyu uzadır. Bunlar bir-bir köməkçi vasitədir. Amma bir şey də qeyd edim ki, qidalanmamız normal olmasa, yəni hətta ola bilər ki, hündür valideynlərdən alçaq boylu uşaqlar çıxar. Nəyə görə? Çünki düzgün qidalanma faktoru da var. Yəni, nəyə görə? Bu sümüklərin mənbəsi var. Bunların da qidalanması üçün nə ilə qidalanır? Kalsi ilə, vitamin D olmalıdır. Bəzən deyirlər, mən südü yiyirəm, amma sümük əriməsi var. Nəyə görə? Çünki günümüzü vaxtında qəbul etməliyik. Bir şey də qeyd edim ki, bu yenə də bu qarşımıza çıxan bir problemdir. Son zamanlar Azərbaycanda vitamin D əksiliyi kifayət yayılıbdır və bu da inşallah gələcək mövzumuzda bu haqda danışılar. İnşallah. Ayta xanım, mən sizə yavaş-yavaş yola salamını keçək. Çox təşəkkür edirəm gəldiyiniz üçün, bu cür faydalı məlumatlarınız üçün. Yenə gözləyicisi Ayta xanım. Çox sağ olun, buyurun. Sağ olun, çox sağ olun. Və əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırım ki, qonağımız Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasının tibb üzrə fəlsəfə doktoru, ailə dərəcəli endokrinoloq Ayten
Babaxanova idi. Mən isə bizim digər bir sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Dulce Nutrition firmasına. Dulce Nutrition firmasının məhsulları tam təbii tərkibli, bioloji aktiv maddələr və vitamin məhsullarıdır. Mən indi bir-iki kəlmə arasından sizə məlumat verirəm. Əgər tam ətraflı məlumat istəyirsinizsə 012-929 nömrəsinə zəng edə bilərsiniz. Çatdırılma və sifariş isə bu nömrə ilə tamamilə pulsuzdur. Dulce Burn məhsulu adından da göründüyü kimi maddələr mübadiləsini yaxşılaşdırmaqla sizi artıq çəkidən, artıq yağlardan azad edəcək, iştahınızı qaydaya salacaq. Dulce Detox məhsulu isə gün ərzində orqanizmə daxil olan toksinlərdən, zəhərlərdən, şlaklardan azad edəcək sizi və qaraciyərinizi müdafiə eləmiş olacaq. Mind Matrix isə təbii tərkibli bitki ekstraktları vasitəsilə beyin qan dövranınızı yaxşılaşdırmaqla yaddaşınızı gücləndirəcək, diqqətsizliyi aradan qaldıracaq. Digər məhsullar da var. Dulce Shine saç, dəri və dırnaqların güclü olması üçün vitaminlər var uşaqlar üçün və həmçinin tərkibi təbii sarı kök olan Dulce Gold məhsulları var. Bir də təkrar edim ki, bu məhsullar haqqında ətraflı məlumat almaq istəyirsinizsə 012-929 nömrəsinə zəng edə bilərsiniz. Həmçinin bu nömrə ilə sifariş və çatdırılma isə əziz tamaşaçılarımız tamamilə ödənişsizdir. Digər bir sponsorumuza təşəkkürümü bildirim. Dünyagöz Bakı xəstəxanasıdır digər sponsorumuz və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz üçün linzaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı xəstəxanası ilə əlaqə saxlamaq üçün 012-404-44-69 nömrəsinə zəng edə bilərsiniz.